Yaxın vaxtlarda Bakıda bir sıra marketlərl şəbəkəsi bağlanacaq. Yamas.info xəbər verir ki, bu barədə qəynar infoya açıqlamasında iqtisadi ekspert Vahid Məhərmov həftə sonlarında iri marketlə şəbəkəsini təşkil etdiyi endirim kampaniyasının pərdə arxası məqamlarından danışarkən deyib. Ekspert bildirib ki, bunun əsas səbəbi son vaxtlar əhalinin alıcılıq qabiliyyətinin aşağı düşməsidir. Bizdə olan məlumata görə bizim market müflis olub, sahibi dəyişib. Bundan başqa çoxlu sayda xırda marketlər bağlanıb. Həmin marketlərin də məhrus olmaq ehtimalı daha böyükdür. Bütün bunların hər birini gündəlik market rəhbərləri və işçiləri hiss edirlər. İri marketlərin bir məqsədi var: reklam edib endirim kampaniyası günlərində daha çox alıcı cəlb etmək. Onlar məhsulun qiymətini 1% aşağı salıb, həmin günlərdə daha çox ərzaq satırlar. Hansı marketə girirsə, 2-3 ərzağı bir-birinə bağlayıb üstünə də endirim yazırlar. Vahid Məhərmanov fikrincə, üstünə endirim yazılan ərzaqlar saxlama müddətinin bitməsinə az qalan ərzaqlardır. Marketlər istəyir ki, saxlama müddətinin bitməsinə az qalan məhsulları geri qaytarmasınlar. Bunun üçün də məhsulu gətirən sahibkarlarla danışırlar ki, həmin məhsullara nisbətən ucuz qiymətə satsınlar. Çünki geri qaydanda onu təkrar emala göndərirlər, əlavə xərc gedir və gözlədiklərindən daha çox qazanc əldə edə bilmirlər. Ekspert zamanla iri marketlərin şəbəkələrinin də böyüyəcəyini vurğulayıb Marketlər sayı olduqca çoxdur. Bakıda yaşadığı mərrazdə 6-7 nəhəng market var. Onların sayı çox, alıcının əhalinin alıcılıq qabiliyyəti aşağı olduğu üçün gəlirləri günbə-gün azalır.